Təşəkkür edirəm, cənab sədr. Təbii ki, mən də bu qanun layihəsinə səs verəcəm. Ancaq səs vermədən öncə öz fikirlərimi söyləmək istəyirdim. Fürsətdən istifadə edib, təbii ki, Ziyafət müəllim qeyd elədi ki, bu qanun layihəsinin o torpaq, dəniz qırağını əhatə edən torpaq sahələrinin keçmişdə verilməsinə və onun istifadəsinə heç bir aidiyyəti yoxdur. Ancaq buna baxmayaraq, bu məsələ neçə müddətdir ki, yəni biz millət vəkillərini və insanlarımızı narahat edən məsələ olduğu ətrafı torpaq sahələrindən, yəni dəniz çimərliklərindən bütün insanlarımız, vətəndaşlarımız istifadə eləsinlər. Çünki dəniz ətrafı biz başqa ölkələrdə də olanda, yəni heç bir yerdə bu qədər hasarlanma, biz dəniz qırağının hasarlanmasını görmürük. Çünki insanlar adətən dəniz panoraması olan bir yerə, yəni onların gözü ilə görməyə, dincəlmək üçün gedirlər. Ancaq İstəyərdim ki, yəni bundan öncəki o istifadə olunan torpaq sahələrini, təbii ki, insanlar bunu indi alıblar, hansı yolla alıblar, özəlləşdiriblər. Bundan öncəki qanunlara bir baxılsın ki, bu torpaq sahələrini vətəndaşlarımızın istifadəsinə verək. Rayon icra hakimiyyətlərinə tapşırılsın və adiyyəti torpaq sahələrinin, çimərliklərimizin elə heç kimə icarəyə verməmək şərti ilə rayon adiyyəti müvafiq orqanların istifadəsində qalsın, yəni dövlətin istifadəsində qalsın və dövlət müəyyən bir işçi qrupunun, müəyyən işçilər, yeni işçilərin götürülməsi ilə bu torpaq sahələrinin yəni keşiyində dursun, təmizliyinə baxsın, dayanacaqların tikilməsinə baxsın, geyinib soyunma otaqları tikilsin və insanlarımız buradan yararlansınlar. Çünki biz əgər bugünkü günə qədər müvafiq icra hakimiyyəti orqanları bu torpaq sahələrindən istifadə ediblərsə, onları kimlərəsə kirayə və yaxud bir ömürlük satıblarsa, bundan sonra da bu davam eləyəcək və ona görə də bu torpaq sahələrini təmizləyib və rayon icra hakimiyyətlərini hansı ki rayonun ərazisindədir, o insanlara tapşırıq vermək lazımdır ki, həmin ərazinin gen planı çəkilsin və təsdiq olunsun ki, yəni bütün Bakı şəhəri üzrə dəniz ətrafı yerlər insanlarımız oradan yararlana bilsin, istifadə edə bilsin. Təşəkkür edirəm.